Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Alimlər ölən insanların cəsədlərinin ölüm və dəfnindən sonra qəbirlərdə niyə hərəkət etdiyini izah ediblər. Lent az xarici mediaya istinadla bildirir ki, bununla bağlı Avstraliya Tafonomik Eksperimental Tədqiqatlar Mərkəzinin əməkdaşları araşdırma aparıb. Əslində fenomenin mistika ilə heç bir əlaqəsi yoxdur və elm tərəfindən tam izah olunub. Xoşa gəlməz tədqiqat bir il yarım davam edib. Bu müddət ərzində insan bədəninin parçalanma prosesi ətraflı öyrənilib. Bu məqsədlə ölən şəxsin cəsədini izləmək üçün avtomatik kamera quraşdırılıb. Bir il yarım ərzində hər 30 dəqiqədən bir foto şəkillərdən istifadə edərək mərhumun cəsədinin vəziyyəti qeydə alınıb. Beləliklə, meyitin dəfn edildiyi gündən 17 ay ərzində yerindən tərpəndiyi ortaya çıxıb. Foto şəkillər bədən boyunca qolların 1,5 ildən sonra bir-birindən ayrıldığını göstərib. Bu proses sadə şəkildə izah olunur. Parçalanma prosesi oksigenə giriş olmadan qapalı məkanda baş verir. Bağların quruması baş verir ki, bu da insan bədəninin əzalarının mövqeyinin dəyişməsinə səbəb olur. Bu da xalq arasında ölülərin hərəkəti adlanır.